Mənim adım Cərlə Qoncəliyev. Mənim 17 yaşım var. Mən burada doğulmuşam və burada yaşayıram. Mən bu il məktəbi qurtarıram. İnstitutda daxil olmaq üçün birinci qrupa sənədlərimi vermişəm. Çünki bu qrupda ən çox istədiyim ixtisas vardır, mühəndislik. Ali təhsilimi Bakıda bitirməyi planlaşdırıram. Tam ixtisaslaşmış mütəxəssis olduqdan sonra doğulduğum kəndə qayıdıb buradakı insanlara kömək etmək istəyirəm. Zəlzələnin baş verəcəyini öncədən öyrənmək üçün cihaz yaradardım. Bəlkə bu cihaz bütün dünyada məşhur və hər kəsə kömək edər. Bu mənim üçün çox vacibdir. Çünki mən bu kənddə zəlzələnin şahidi olmuşam. Bilirəm ki, burada yenə də zəlzələ ola bilər.